Yeni tədqiqat kabus görməyinizin qarşısını necə ala biləcəyinizi araşdırıb. Amerika Birləşmiş Ştatlarının Texas Universitetinin tədqiqatçıları müəyyən edib ki, insanlar gün ərzində ən azı 60 dəqiqə fiziki fəaliyyətlə məşğul olduqda gecələr daha yaxşı yatır, narahat yuxular görmür. Məşq REM yuxusu adlanan yatma prosesində baş verən yuxu pəncərəsində insanların keçirdikləri vaxtı da azaldır. Bəzi alimlərin fikrincə bu həm də insanların çoxunun kabus gördüyü dövrə təsadüf edir. Alimlər 6 ay ərzində yuxu keyfiyyəti və məşq müddəti ilə bağlı təfərrüatları qeydə almaq üçün 82 iştirakçının ağıllı saat taxmağını xahiş edib. Ürək döyüntüsü və bədən hərəkətləri ilə bağlı məlumatlardan istifadə edərək iştirakçıların hər gecə yuxunun müxtəlif mərhələlərindən nə vaxt keçdiyini və hər gün nə qədər məşq etdiklərini müəyyənləşdiriblər. Tədqiqat Scientific Reports jurnalında dərc olunub.